Salam, Cenab-ı Prezident. Bugün sizin ad gününüzdü. Bütün dünyanın doğum günü dediği bugüne, biz Azerbaycanlıların məhz ad günü demesi təsadüfi deyil. Axı biz adımızla tanınır, onu korumağa çalışır və yaddaşlarda qalırıq. Adını dəmir yumruq qoyduğunuz şanlı zəfərlə bitən haqq mübarizəsində siz bizi öz doğma adlarımıza qovuşdurdunuz. Və Qarabağ Azərbaycandır şuarı bütün dünyada ad qazandı. Bu böyük qələbənin imzasında isə sizin adınız var. Cənab Ali Başkomandan, adı Qalib Azərbaycan adıyla bərabər yadda qalacaq. Hörmətli Cənab Prezident, əziz İlham Əliyev, ad gününüz mübarək. Sizi bütün həmvətənlər adından yeni yaşınız münasibətilə təbrik edirik. Sizə möhkəm can sağlığı, uzun ömür və xoşbəxt Azərbaycan arzulayırıq. Dərin hörmətlə vətənə qaytardığınız Qarabağ.